Rus ordusunun generalı Pavel Sisyanovun Bakıda öldürüldüyünü bilirdinizmi? Bakı xanının qardaşı oğlunun Rus generalını qətlə yetirməsinə səbəb nə olmuşdu? Bütün bunları bilmək istəyirsinizsə, araşdırmamızı diqqətlə izləyin. Araşdırmaya başlamazdan əvvəl videonu bəyənib kanalıma abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. 1803-cü ilin yazında Rus İmperiyası General Pavel Sisyanovun rəhbərliyi altında Azərbaycanı işğal etməyə başladıqda, ən önəmli yerlərdən biri də strateji əhəmiyyətə malik Bakı xanlığı idi. Bakıya kimi Sisyanov Gəncə və Şamaxıda böyük miqyasda qətliamlar törətmişdi. İndi sıra Bakıda idi. Dinc yolla Bakı xanlığını özünə tabi edə bilməyən Sisyanov hərbi qüvvədən istifadə etmək qərarına gəldi. 1805-ci ilin 12 avqustunda Rus eskadrası Bakı limanına daxil oldu. İki gündən sonra Bakı qalası dənizdən, sonra isə qurudan top atəşinə tutuldu. Lakin Bakılılar mərdliklə müdafiə olunurdular və Ruslar heç cür qala divarlarına yaxın düşə bilmirdilər. Bakıda müqavimətlə qarşılaşdığından 1805-ci ilin noyabr ayının sonunda Sisyanov özünün 1663 nəfər və 10 topdan ibarət qüvvəsi ilə Gəncədən Bakı istiqamətinə hərəkət etdi. Sisyanov 1806-cı ilin 30 yanvarında Bakıya yaxınlaşdı. Artıq Rus qoşunlarının sayı 2 qat artmışdı. Rus qüvvələrinə qarşı mübarizədə duruş gətirməyin mümkünsüzlüyünü anlayan və günahsız insanların ölməyini istəməyən Bakı xanı Hüseynqulu xan Sisyanova məktub göndərərək Rusiya hakimiyyətini qəbul etməyə hazır olduğunu bildirdi. Sisyanov xana inanıb şəhərin təslim şərtlərini Patpolkovnik Yeristovla xanın yanına göndərdi. Bu zaman Hüseynqulu xan qalanın açarlarını şəhərdə böyük hörmət sahibi olan ağsaqqalların vasitəsilə Sisyanova təqdim edəcəyini bildirdi. Bu müddət ərzində xanla general arasında elçilər vasitəsilə danışıqlar davam edirdi. 1806-cı ilin 8 fevralında Sisyanov 200 nəfərin müşahidi ilə qala divarlarından yarım vers məsafədə olan su quyusuna yaxınlaşdı. Bura gələn Bakı ağsaqqalları qala qapılarının açarlarını və duz çörəyi Sisyanova təqdim edərək göstərdiyi müqavimətə görə xanı bağışlamasını xahiş etdilər. Duz çörəyi qəbul edən Sisyanov açarları qaytarıb onları Hüseynqulu xanın özünün ona təqdim etməsini tələb etdi. Ağsaqqallar tez bir zamanda bu xəbəri Hüseynqulu xana bildirdilər. Xan öz əyanlarının müşahidi ilə qaladan ayrıldı və açarları generala təqdim etdi. Bu zaman Sisyanov gözlənilmədən Hüseynqulu xanı təhqir etdi. Bunu görən xanın qardaşı oğlu Aslan bəy odlu silahla həm general Pavel Sisyanovu, həm də patpolkovnik Yeristovu qətlə yetirdi. Bəzi mənbələrdə isə Hüseynqulu xanın generalı öldürən qardaşı oğlu İbrahim bəy kimi qeyd olunub. Elə Abbasqulu Ağabakıxanov da Gülüstan İram əsərində Sisyanovu öldürən şəxsin İbrahim bəy olduğunu qeyd edib. General Pavel Sisyanovun öldürülməsi Rus qoşunlarında qorxu və vahimə yaratdı. Rus qoşunları əvvəlcə Sarı adasına çəkildi. Oradan da Rusiya imperiyasına qayıtdılar. Sisyanovun öldürülməsi ilə Gəncə və Şamaxıda törədilən qətliamların, mərdliyi ilə döyüşən Gəncə xanı Cavad xanın qisası alındı. Həm də Bakı xanlığının Rusiya imperiyası tərəfindən işğalı bir müddət yubandı. Amma buna baxmayaraq 1806-cı ilin 3 oktyabrında daha böyük qüvvə ilə gələn Ruslar Bakı şəhərini işğal etdilər. General Sisyanovun öldürülməsi o zamandan bu günə kimi Bakılıların dilində dastana çevrilib və Azərbaycan xalqının tarixdəki qəhrəmanlıq nümunələrindən biri hesab olunur. Ümid edirəm hazırladığım bu video çarx xoşunuza gəldi. Əgər belə araşdırmaları davamlı şəkildə izləmək istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Sona qədər izlədiyinizə görə minnətdaram.